Şirintəqab tumanının Otqamar qışlağıda 9 mühacirdin dəfin marasımı. Barçası İranga pul işləş üçün ketkəndi. Bıraq 100 birgən tarafıq hadisəsi də İran toprağıda qurban buldular. Faryobda işsizlik və açlik köpləb mardımını İranga ketişgə məcburlamaqda. Ola Musayn xan, dəyi musibət kirəz dəstədir şümə? Min əkəm və ciyənimini yoxatdım. O 12 yaşlı bolası bilən açlık səbəb bir parça non topuş üçün İranga ketkəndi. Onların ikiləsi həm şəhid buldu. Şəhid şüt, eləm ovada. Şəhidləri ki, bar, Nisvali Şirin Təqab, uliyyatı bar yaptandı. Məntiqəyə vasıqana qariyə otqamər yod bülədi. Bu biçarələr, ketpəkə, müsafiratlıqə, İran tərəbkə qaram. Yölgə mütər təsadıb qırıqdı, biçarələr, 9-10-tə şəhid ucaqə. Mərdin müsibətdə dələ burqə, hazırdık, buyurub ötürüz. Bir təsiyyəm, non yeganını, çay içkanını bir təsiyyəm bilməyirdim. Mərdin vəziyyət köp, xarabdı. Bu, mərdin xeyli müşkilətdə düşərdi. Biçarələr, insanların köp, iqtisaddan zəyib, pəqir bir əqimonda mərdimdə. Yəgədə inanı yaxdı, cayı yaxdı, insanların su, tamam nərtəkə zərratı qoradı, bilə müşkilətdə, insanların qonağı dəqisi. Eşitəlmədi, şunun üçün müsafirəsliyə qılıb getmədi, biçarlar həməsi şəhid bəndir. Bu Lüsvaliyyədə təqribən 60% cəvalləri xaric kişi olaraq zindəkiliyə qılalım.